Azərbaycanlı aktyor, əməkdar artist Bəhram Bağırzadə koronavirusa yoluxub və ondan götürülmüş koronavirus testinin nəticəsi pozytiv çıxıb və hazırda əməkdar artist xəstəxanadadır. Temperaturu bir qədər yüksək olsa da, Bəhram Bağırzadənin vəziyyəti stabildir. 48 yaşlı aktyor 2015-ci ildə əməkdar artist fəxrinə layiq görülüb və bu günə kimi 17-yə yaxın filmdə rol alıb. Keçmiş Ciljinski klubunun yerində